Heydər Əliyev adına beynəlxalq aeroportda bədbəxt hadisə baş verib. Hava limanında kran aşıb. Ölən və yaralanan var. Baş verən qəza ilə bağlı Bakı şəhəri təcili və təxirə salınmaz tibbi yardım stansiyasına çağırış daxil olub. Qəza ilə bağlı Bakı şəhəri təcili və təxirə salınmaz tibbi yardım stansiyasına çağırış daxil olub. Zərər çəkən bir nəfər müştərək travmalarla tibb müəssisəsinə aparılarkən yolda dünyasını dəyişib, bir nəfər isə qarının küt travması ilə təbibin tabeliyindəki tibb müəssisəsinə yerləşdirilib. Ona ilkin tibbi yardım göstərildikdən sonra zərər çəkən evə buraxılıb. Qeyd edək ki, baş verən qəza ilə bağlı Xəzər rayon prokurorluğunda araşdırma aparılır.